Salam, Real'dasınız. Sentyabrın 27-sində Ermənistan Azərbaycana qarşı geniş miqyaslı təxribatları nəticəsində başlayan döyüşlər və düşmənin həm hərbi texnika, həm də canlı qüvvə baxımından ağır itkilərə məruz qalması Ermənistanın başnaziri Nikol Paşinyanı çıxılmaz vəziyyətə salıb. Artıq Paşinyan məğlub olduğunu anlayaraq ağ bayraq qaldırır. Paşinyan Azərbaycanla həm döyüş meydanında, həm də siyasət meydanında ağır məğlubiyyətə düçar olub. Studiyamızın qonağı millət vəkili Arzu Nağıyev ilə müzakirəmiz məhz bu mövzuda olacaq. Arzu müəllim, xoş gördük. Təşəkkürüm dəvətinizə görə, çox sağ olun. Arzu müəllim, sizinlə bir yerdə bir qədər əvvəl ölkə başçısının Azərbaycan xalqına müraciətini dinlədik və ölkə başçısı bir daha bəyan etdi ki, Azərbaycan ərazi bütövlüyü ilə bağlı məsələdə heç bir güzəştə getməyəcək. Buyurun, sizin fikirlərinizi eşidək. Layxan, mənim üçün də çox xoşdur ki, cənab prezidentin müraciətindən sonra mən də bir şərəfli anlar yaşayaraq sizinlə bu studiyada məhz qələbə xəbərlərini bir yerdə müzakirə etmək şərəfinə nail oluram. Çünki çox mühüm məsələdir ki, bir neçə gündür Azərbaycan xalqının məhz gözlədiyi həmin o danışıqlar prosesi necə olacaq, bu proseslər ümumiyyətlə necə gedəcək, bu danışıqlardan söhbət gedəcəkmi? Bunları cənab prezident çox mühüm öz çıxışında bütün Azərbaycan xalqına bəyan etdi. Eyni zamanda Hadrut ətrafında olan o kəndlərin alınmasını, neçə texnikanın vurulmasını və nə qədər texnikanın qənimət götürülməsi haqqında çox mühüm bir açıqlama dedim. Bu məsələ, siz də qeyd etdiyiniz kimi, sentyabr ayının 27-sindən bugünə qədər Böyük Vətən müharibəsinin biz 12 gününü yaşadıq, Azadlıq müharibəsinin 12-ci gününü yaşadıq və düşünürəm ki, Cənab Prezidentin də qeyd etdiyi kimi ancaq irəli, hər hansı bir dayanmaqdan, hər hansı bir gözləməkdən söhbət gedə bilməz. Buna görə də bugün Azərbaycan xalqı da başa düşür ki, Cənab Prezident, ordu və Azərbaycan vətəndaşı bir vəhdət təşkil edir. Amalımız, məqsədimiz işğal olunmuş ərazilərdən erməni qəsbkarlarını, işğalçıları qovmaq və orada kim qalsa, hansı ki Azərbaycan qanunlarını pozmayıb, Azərbaycan xalqına qarşı silah işlətməyib, onlar da bizim vətəndaşımızdır, dinç bir həyat sürəyə yaşaya bilərlər. Bugün biz diktə edən tərəfik. Siz qeyd etdiyiniz kimi, Paşinyan artıq elə bir dövlət rəhbəri qalmayıb ki, ona müraciət etməsin. Bu, doğrudan da ağ bayrağın qaldırılması deməkdir. İndiyə qədər təkrar-təkrar bəzi məqamlarda Dağlıq Qarabağ Ermənistan ərazisi deyən Paşinyan artıq yoxdur. Bugün bütün dövlətlər də başa düşür ki, Azərbaycan öz ərazisində azadlıq müharibəsi ilə aparır. Əsas məsələ də ondan ibarətdir ki, indi bizə sülh təklif eləyən bir sıra qurumlar, beynəlxalq təşkilatlar bunu əvvəllər də deyirdi. Cənab Prezident də qeyd elədiyi kimi bu danışıqlar dalana dirəndi. Hər hansı bir danışıqlar yox idi. Baxmayaraq ki, Paşinyandan öncə olan hakimiyyət xunta hakimiyyəti səhra komandirlərindən ibarət olan bir hakimiyyət idi. Lakin onlar heç olmasa müəyyən qədər danışıqlara gedirdi və müəyyən suallara cavab verirdi. Bugün Paşinyan küçədən gələrək, hakimiyyəti zəbt edərək elə başa düşdü ki, Azərbaycana qarşı hər hansı bir addımı atmaq olar, qeyri-adekvat siyasətini həyata keçirmək olar. Eyni zamanda Paşinyan dərk etmədi ki, Azərbaycan xalqında mənlik, vüqar və qurur deyilən ən mühüm bir xasiyyət var. Bu xasiyyətə görə mən düşünürəm ki, o Şuşada keçirdikləri qondarma, inaqurasiya məsələləri, digər o yallı getmələri, indi də gəlsin yallısını geçsin, indi də gəlsin o inaqurasiyanı keçirsin. O inaqurasiya keçirilən yerin necə darmadağın olmağını artıq Azərbaycan xalqı gördü. Məhz buna görə də bugün o ağ bayrağı qaldıraraq təslimçilik ideyasını yayır. Və bu təslimçiliyin arxasında da müxtəlif məsələlər durur. Müəyyən qədər vaxt almaq və ya gözləmək. Azərbaycan xalqı, Azərbaycan ordusu, Ali Baş Komandanın da dediyi kimi hər hansı bir dayanmaqdan, hər hansı bir gözləməkdən söhbət gedə bilməz. Bugün biz qalibik, bugün biz qələbə uğrunda mübarizə aparırıq. Ona görə də Paşinyan hara müraciət etməsindən asılı olmayaraq
istər ATƏT-in Minsk qrupunun həmsədrləri olsun, digər qurumlar olsun, bugün bu məsələnin əgər sülh yolu ilə həllinə bunlar çalışsa, Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsi, müxtəlif necə deyərlər, beynəlxalq səviyyəli sənədlər, istər Madrid prinsipi olsun, digər prinsiplər olsun, protokollar olsun, bununla bu çərçivədə bu məsələ sülhdən həll oluna bilər. Lakin bugün biz sülh yolunu nə qədər çox seçsək də, bugün hərblə məşğuluq. Bugün biz hərbi yolla öz ərazilərimizdə antiterror əməliyyatı keçirik və terrorçulardan, muzlulardan və digər işğalçılardan ərazilərimizi təmizləyirik. Arzu müəllim, biz bilirik ki, bu dəqiqələrdə Rusiyanın paytaxtı Moskva şəhərində Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü keçirilir. Sizcə bu görüşdə nələr müzakirə olunacaq və bu görüşdən nələrsə gözləmək Ermənistan üçün, nələrsə gözləmək olar mı? Bildiyiniz kimi, dünən Xarici İşlər Nazirimiz Cənab Ceyhun müəllim ilk görüşünü ATƏT-in Minsk qrupunun həmsədrləri ilə keçirdi və orada da onların mövqeyinin nədən ibarət olduğunu bir daha öyrənmək üçün bu görüşün keçirməsi çox mühüm məsələ idi. Həmin görüşdə də bir mənalı şəkildə ATƏT-in Minsk qrupunun həmsədrlərinə də bəyan olundu ki, ərazi bütövlüyü Azərbaycan üçün birinci şərtdir. Ərazi bütövlüyündən sonra, eyni zamanda bir də qeyd etdiyim kimi, Birləşmiş Millətlər Təşkilatının qətnamələrinin yerinə yetirilməsindən sonra digər məsələlərə, Helsinki aktına qayıtmaq şərti ilə bunlardan sonra hansısa sülhdən danışmaq olar. Mən düşünürəm ki, bugünkü görüş də məhz Ermənistanın Xarici İşlər Nazirinin gəlməsi, eyni zamanda Rusiya rəhbərliyinin müraciəti, məhz Ceyhun Bayramovun bu görüşdə iştirakı üçün bir mühüm bir şərait yaratdı. Bu şəraitdə də eyni zamanda biz yenə də diktə edən tərəf kimi dinləməliyik ki, erməni tərəfi nə təklif edir? Erməni tərəfinin təklifindən asılı olaraq biz müəyyən addımlar ata bilərik. Belə bir anons var idi ki, bu görüş ümumiyyətlə humanitar bir görüş olmalıdır və burada meyitlərin dəyişdirilməsi ilə, yəni həlak olanların dəyişdirilməsi ilə bağlı müəyyən danışıqlar aparmalıdır. Bilirsiniz, məlum məsələdir ki, Ermənistanda Ermənistan tərəfdən vuruşan istər muzlular olsun, istər ekspedisiya korpusunun, onların Ermənistan ordusunun əskərləri olsun, çoxsaylı itkilər var. Hətta onlar itkidən başqa da itkin statusunda olan bir sıra onların hərbiçiləri var. Bu minlərlə, 2000-lərlə, 5000-lərlədir. Yəni, Ermənistan kütləvi informasiya vasitələrində də bu gedir ki, bir var ölmüş kimi hesab olunanlar, bir də var itkin. Bunlar həddən artıq çox olduğuna görə düşünürəm ki, bunlar istəyir ki, o itkin düşmüş adı ilə olanları ondan sonra meyitlərin alsın və müəyyən qədər vaxt tutsun. Bu məsələ də var. Lakin biz o vaxtı təbii ki, onlara tam şəkildə verə bilmərik. Əsas məsələ ondan ibarətdir ki, burada da erməni xislət ola bilər. Bilirsiniz, alınan hər bir meyidi, hər bir necə deyərlər, cəsədi onlar elə bir günə sala bilərlər ki, sonradan bütün dünya yaysınlar ki, Azərbaycan əskəri onlara qarşı hansı hərəkətlər edib. Məsəl, birinin qulağını kəsərlər, birinin burnunu kəsərlər və yaxud birini pis günə qoyarlar və deyərlər ki, bunu Azərbaycan. Ona görə də düşünürəm ki, burada beynəlxalq təşkilatlar da öz işini görməlidir. İstər qırmızı xaç olsun, istər bu məsələlərlə məşğul olan hansı ki, bir mənalı şəkildə hər bir verilən, hər bir götürülən meyitlə bağlı onların foto şəkili, video şəkili hamısı yüksək səviyyədə olsun. Çünki biz artıq erməni xislətinə bələdik. Və danışıqlara qayıtsaq, düşünürəm ki, bugün onların mövqeyindən çox şey asılıdır. Əgər onlar sülh təklif etsə, sülhün biz şərtlərini demişik. Ərazi bütövlüyü, qrafik, cədvəl üzrə onlar bu ərazidən çıxmalıdırlar. Yox, başqa bir məsələ təklif etsə, ki, gözləyək, vaxt dudaq, düşünürəm ki, Azərbaycan prezidenti də bunu qeyd etdi, Azərbaycan xalqı da bilir ki, biz cənab prezidentə bugün xalqın inamı o qədər çoxdur ki, o qədər yüksək səviyyədədir ki, hər hansı bir vaxt verməkdən söhbət gedə bilməz. Arzu müəllim, ölkə başçısı Prezident İlham Əliyevin qətiyyətli siyasətini də dünya bax bu son günlərdə bir daha şahid oldu. Yəni, onun prinsipiallığının şahid oldu. Sizcə quyruğu qapı arasında qalan Paşinyan indiki durumda özünü necə aparmalıdır? Bilirsiniz, cənab prezidentin... Çünki onun siyasi rıçaqları da bilirik ki, laxlayıb.
Cənab Prezident təbiətən humanist bir rəhbərdir. Onun prinsipləri əsasən Azərbaycanın müstəqilliyi, suverenliyi və hər bir vətəndaşın rifahı deməkdir. Və bu istiqamətdə də çox mühüm addımlar atılır və islahatlar aparılır. Bu məsələdə düşünürəm ki, Azərbaycan Prezidenti ən qətiyyətli addımlarını atdı. Baxmayaraq ki, bir sıra dövlət rəhbərləri, hətta super güclər sayan özlərini rəhbərlər Cənab Prezidentə müraciət etdilər, sülhə çağırdılar. Biz, Cənab Prezident də qeyd etdi ki, biz sülhə razıyıq. Ancaq bizim də öz şərtlərimiz var. Sülh, yenə də qeyd etdiyim kimi, müstəqillik, suverenlik, ərazi bütövlüyü çərçivəsində ola bilər. Biz şəhidlər veririk. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yararlarımıza da şəfa diləyirik. Bu məsələdə hər hansı yarımçıq sülhdən söhbət gedə bilməz. Ona görə də Azərbaycan Prezidenti bütün apardığı siyasətdə də öz qətiyyətini göstərdi. Qarabağ Azərbaycandır nida prinsipindən bir addım da Cənab Prezident kənara çəkilmədi. Və bu istiqamətdə də o öz, necə deyərlər, siyasətini aparır. Paşinyana gəldikdə, bilirsiniz, bir gülüş obyektinə çevrilmiş, hətta Cənab Prezident də bir orada vurguladı. Biz özümüz də sosial şəbəkələrdən görürük ki, bugün haqqında lətifələr qoşulan, eyni zamanda özü də bilmir qeyri-adekvat çıxışlarından yadda qalan bir subyektə çevrilib. Yəni, heç kim artıq nə özlərində, nə digər ərazilərdə ciddi qəbul etmirlər. Siz təsəvvür edin, belə bir vəziyyətdə milli təhlükəsizlik sisteminin, rəhbərinin işdən çıxarılması nə ilə bağlıdır? 2-3 məsələ ola bilər. Biri deyə bilər ki, Soros fondu ilə maliyyələşən bir kadr olub. Məlum məsələdir ki, 29 yaşında 3 ay müddətinə general rütbəsi verilərək, məhz o belə bir ciddi quruma rəhbər qoyulanın sonu bununla nəticələnir. Bunun deməli, təhkid edən qüvvə var ki, bu rəhbər olub. Yəni, Paşinyanın kadrının biri buydu. İkinci məsələ ondan ibarət idi ki, artıq müxtəlif ordu sıralarında, digər postlarda, digər təmas xəttlərində artıq çıxışlar var ki, bu problem Paşinyanın hakimiyyətdə gəlib qalması üçün olan məsələlərdir. Məhz buna görə də Paşinyan özünə qarşı bunu qəbul edərək təqdimatla onu işindən azad edir. Yəni, bu bir misal üçün. Bunlar o qədər başını itirib ki, özləri də bilmir hansı addımlar atsın. Hərbiçilər bir qərar verir. Qeyri-hərbiçilər bir qərar verir. Parlament bir qərar verir. Müxtəlif addımlar atırlar. Təsəvvür edin ki, mətbuat xidmətindən bir də o mətbuat xidmətində o yazılan bir-iki işçilərdən başqa heç kəs erməni ordusu haqqında hansısa bir yüksək fikir söyləmir. Çox danışırlar. Əks hücum, filan məsələ ortada heç nə yoxdur. Mənzərə göz qabağında. Mənzərə göz qabağında. Arzu müəllim, ATƏT-in Minsk qrupu barədə danışmaq istəyirəm. Yəni, zaman göstərdi və yaxud nəticə göstərdi ki, danışıqların, prosesin ATƏT-in Minsk qrupunun həmsədrləri çərçivəsində həlli fiyaskoya uğradı konkret olaraq. Biz bunu daha dəqiqləşdirsək, Fransanın mövqeyində bir daha şahid olduq. Sizcə bundan sonra münaqişənin tənzimlənməsi istiqamətində hər hansı bir danışıqlar olarsa, lap sülh danışıqları olsa belə, ATƏT-in Minsk qrupunun həmsədrləri özləri necə aparacaqlar bu mövzuda? Çünki inam itib olaraq qarşı. Mən sizə bir məsələn deyim. Əgər biz qələbə ilə torpaqlarımızı tam şəkildə bu işğalçılardan azad etsək, bizə Minsk qrupu lazım, təbii ki, yox. Xeyr, əlbəttə. Bu Minsk qrupu ondan ötürü idi ki, əgər özlərinə hörmət qoysalardı, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsiz Şurasının üzvlərinin 3 mühüm üzvü orada təmsil olunurdu. Bunlar ona görə idi ki, sülhlə bu problemləri həll etsinlər, eyni zamanda Birləşmiş Millətlər Təşkilatının qətnamələrini həyata keçirsinlər və yaxud buna bir icra mexanizmini yaratsınlar və yaxud təkliflər versinlər ki, ümumiyyətlə, sülh üçün nə lazımdır. Verdiyi təkliflər də ümumi xarakter daşıyan, deklarativ təkliflər idi. Bilirsiniz, ATƏT-in Minsk qrupunda təmsil olunan 3 dövlətdən hər üçünün ayrı-ayrılıqda Azərbaycan haqqında öz mövqeyi ola bilər. Cənab Prezident də öz çıxışlarında, eyni zamanda biz də şahidiyik ki, məsələn, Rusiya məlum məsələdir ki, regionda nüfuz sahibi olan və açar figurlardan biridir. Və o, öz təklifini verəndə ki, müharibə Rusiyanın maraqlarına uyğun şəkildə və yaxud
Ermənistan ərazisində getmir, kollektiv təhlükəsiz müqaviləsi təşkilatına görə. Bu prosesdə Rusiyanın mövqeyi məlum idi. Fransanın öz şəxsi mövqeyi ola bilər. Çünki onlarda seçkilərlə bağlı, elektoratın yığılması ilə bağlı çox ciddi çətinliklər var. Macron buna görə də bu addım ata bilir. İkinci məsələ də Fransa ərazisində ümumiyyətlə çox böyük şirkətlərin sahibləri ermənilərdir. Erməniperest qüvvələrdir. İkinci məsələ də budur. Yəni, şəxsi simpatiyası da ola bilər, bu onların öz işidir. Lakin ATƏT-in Minsk qurumunun həmsədri kimi bu qurumda o gərək belə çıxışlar etməyəydi. Dəfələrlə cənab prezidentə zəng edib ərazidə güya muzluların olmasını, bu heç rəhbərə də yaraşmayan məsələlərdir. Dəlilsiz, sübutsuz bu addımları atmaq və yaxud digər dövlətlərə də çağırış etmək ki, Azərbaycanı və ya Türkiyəni bu məsələrdə ittiham etsinlər. Amerika Birləşmiş Ştatlarından biz strateji partneruq, eyni zamanda enerji layihələrində bir yerdəyik və dünyanın enerji strategiyasına təhdidin qarşısını alan dövlətlər sırasında biz bir yerdəyik. Ona görə də görürsünüz ki, hər bir o müraciətlərində də baxmayaraq ki, 1165 sayılı o kongresdə çıxardılan məsələ Nümayəndələr Palatasının 36-37 nəfər erməniperest qüvvələri də o da fiyaskoya uğrayır. Yəni, hər hansı bir qərarın qəbul olunması, ortada prezident var, senat var, digərləri var. Yəni, ümumi götürəndə söhbət ərazi bütövlüyündən gedir. Çox təəssüf ki, ATƏT-in Minsk qrupunun həmsədrləri bu 27 ildə konkret olaraq ortaya bir mövqə qoya bilmədilər. Sadəcə olaraq müəyyən monitoriklərin keçirməsi və hətta monitoriklərə də gələndə bilirsiniz ki, Tovuz hadisələrində, Tərtər hadisələrində, digərlərində hanı bunların monitorik qrupları? Niyə bunlar monitorik keçirmir? Kim atır, haradan atır, necə atır? Niyə bu atış nöqtələrini susturmaqla məşğul olmurlar? Yəni, düşünürəm ki, ATƏT-in Minsk qrupunun həmsədirləri öz üzərinə düşən funksiyanı yerinə yetirə bilmədikləri üçün demək olar ki, onların işi bax belə bir sonluqla nəticələnir. Arzu müəllim, siz enerji layihələrindən söz açdınız. Elə mən də enerji layihələrinə diqqət çəkmək istəyirəm. Yəni, iki gün əvvəl Bakı-Tbilisi-Ceyhan xəttini hədəf alan Ermənistan göstərdi ki, bunların terrorlarının bir çərçivəsi, bir həddi yoxdur. Sizcə bu fakt dünya ictimaiyyətinə erməni terrorunun mesajını ötürə bildi mi? Bilirsiniz, onlar çox həddini aşır. Əgər xəritəyə diqqətlə fikir versəz, istər Yevlaq ərazisində, istər Tovuz, Göranbay, bütün ərazilərdən həmin xətt keçir. Bu, beynəlxalq konsorsiumun xəttləridir. Məhz bu xəttə təhdid etmək, bu artıq ermənilərin, necə deyərlər, dünyaya bir meydan oxuması məsələsidir. Sərhəd tanımır, yəni. Bu, artıq bu sərhədi tanımır. Dinç əhaliyə qarşı atılan addımlar və digər addımlar, yəni bu Azərbaycan xalqına qarşı olurdusa, burada artıq söhbət beynəlxalq təşkilatların, necə deyərlər, öz işini yerinə yetirməsinə maneçilikdən gedir. Bunlar çox çalışır ki, o, məsələn, Tovuz hadisələrində də əsas mərəmmari məqsədləri Bakı-Tbilisi-Qars və həmin o Bakı-Ceyhan marşrutunu nəzərətdə saxlamaqdır. Onlar o vaxtlar çox çəkindilər, qorxdular oranı vurmağa. Bugün artıq yəqin ki, müəyyən havadarları hesabına biraz yaxına başlayıblar atmağa. Lakin düşünürəm ki, beynəlxalq təşkilatı eyni zamanda o konsorsiumda təmsil olunan qüvvələrin içində bunların da havadarları var. Onlara, necə deyirlər, öz yerini göstərəcəklər və göstərməkdə davam edəcəklər. Yəni, bu qədər də harınlamaq, bu qədər də irəli getmək olmaz. Çünki Paşinyanın son addımlarıdır. Siz təsəvvür edin, mən onu ara bir 41-45-ci il müharibədə Hitlerin hərəkətləri ilə onu müqayisə ilə bunkerdə otura-otura qələbə bizimdir deyirdi və yaxud haransa bombalayırdı, haransa bombaladırdı ki, heç ob çıxandan sonra darmadağın eləsin. Məhz bu da həmin agoniya deyilən bir məsələ var. Bugün Paşinyan çalışır ki, o agoniyadan çıxsın. Çünki o bilir ki, əgər Dağlıq Qarabağ müharibəsini tam udussa belə dolacaq, onu ən azından fiziki məhv olmasa da onu Haqa tribunalı, özlərinin tribunalı gözləyir. Bu hərbi tribunal gözləyir. Çünki onun əli bu məsələlərdə həddən artıq qana batdı. Ona görə də bu çalışır ki, nəyin bahasına olur olsun bu proseslərdə müəyyən qədər
xalqa mı yarısın, ya kiminsə yanında olsun. Məlumdur ki, bu dərinə getdikcə bəlkə də o ölkədən qaçdı. Yəqin ki, bunu da gözləmək lazımdır. Və harada gizlənəcəyi də təxminən məlumdur, öz havadarlarının hansı ölkəyə qaça bilər. Buna görə də düşünürəm ki, o beynəlxalq konsorsiumun məhz neft kəmərlərinə qarşı etdiyi hərəkət bunun üçün çox baha başa gələcək. Arzu müəllim, təşəkkür edirəm studiyamıza gəldiniz. Siz sağ olun, çox sağ olun dəvətinizə görə. Çox istərdim ki, qələbə sevincini də bu studiyada birgə yaşayaq. İnşallah, qələbə bizimdir. Qarabağ, Azərbaycandır. Xatırladım ki, studiyamızın qonağı millət vəkili politoloq Arzu Nağıyev idi. Hələlik.